Salam dostlar, çoxdan da gözlədiyim Samsung S10 modeli artıq gəldi çıxdı. Yəni artıq bugün ayın 20-sidir. 12-13 gündür ki bu məhsulu gözləyirəm və sifariş verdiyim kimi FedEx-dən göndərdilər. Dünən göndərdilər, ship eləyiblər. Bugün gəlib çatdı. Bir qutuda və açıb göstərmək istəyirəm. Telefonun bir balaca məlumatlarını verəcəm sizə. İçində belə bir hava şeyləridir. Bir də burada kağızları var. Telefonu açıb göstərməzdən əvvəl sizə bir balaca telefonun özü haqqında məlumat vermək istəyirəm. Telefonun 3 müxtəlif modeli var. Yəni S10-un, təkcə S10-un 3 müxtəlif modeli var. Bunların qiymətləri $900, $1050 və $1150 kimi fərqli qiymətləri var. Və Amerikadan alanda bunun üzərinə vergi də əlavə olunur. $900-lığı 128 GB yaddaşla gəlir. $1050-lığı 256 GB yaddaşla gəlir və $1150 olan isə 512 GB yaddaşla gəlir. Və bütün modellər GSM modeldir, yəni GSM NCDMA modeldir, yəni ki, bütün Amerikadakı bütün mobil rabitələrlə işləyir. Həmçinin Azərbaycanda, yəni digər ölkələrdə də bütün modellərlə işləyir. Amerikada Samsung S10-un 4 müxtəlif rəngləri var. Hansı ki, buna Prism A, Prism Qara, Prism Mavi və pink rəngdə, pink rəng bənövşəyi, cəhrayı kimi belə bir rəngi də var. Amma başqa ölkələrdə bu iki yəni daha əlavə iki rəngi də var. Sarı və yaşıl rəngləri və ekranın yəni ölçüsünə gəldikdə isə 6.3 düyümlük dinamik AMOLED ekranı 1440 və 3040 ölçüsündə 554 ppi Gorilla Glass plastik örtüklü ekranla gəlir və prosesorun gücü Qualcomm 855, yəni Amerikada 855-də 640 GPU-lu soldan gəldi səs, nə idi, gitdi, nədir 640 GPU ilə gəlir və səhv eləmirəmsə Avropada və digər ölkələrdə Snapdragon prosesorla gəlir, amma burada Qualcomm prosesorla gəlir. Android 9 VIP ilə gəlir. Yəni sistem, operation sistem, əməliyyat sistemi Android 9 ilə gəlir. Dədiyim kimi 3 müxtəlif yaddaşda olanları var. 128, 256 və 512 GB-lıq yaddaşı olanları var və həmçinin 8 GB RAM-dır. Yaddaş dedikdə yaddaşa əlavə olaraq SD kart da əlavə eləmək olar. Mən hal-hazırda aldığım bu model S10 128 GB Blue-dur. İndi açacam, görəcəksiniz. Qutusu belə qara rəngdədir. Qutunu açanda bura yapışmış bir kitabçası deyək də, bu istifadəsi kitabçasıdır. Samsung-un yenilənmiş kitabçasıdır. Burada elə bir yəqin ki, məlumatlar var. Nəsə məlumatdır. Burada SIM kart tapıb çıxartmaq üçün belə bir dəm şeydir, iynədir, pin deyirlər buna ingilis dilində. İndi isə telefon. Telefonun özü dediyim kimi Gorilla Glass-dir və alüminium çərçivələrə malikdir. Arxası da şüşədir. Və telefonu mavi rəngdə götürmüşəm. Həm açın, həm də sizə yaxından göstərim. Blue rəngdə. Arxasını görürsünüz yəqin ki, kamerada çəkim. Arxası çox, yəni bir dənə çıxardım, bir dənə baxın belə. Çox gözəl rəngdir, ən sevdiyim rənglərdən biridir telefon üçün. Qalibiyyət iyi gəlir. Qəşən iyi gəlir. Yəni, yeni telefon iyi gəlir. Telefonun bateriyasına gəldikdə isə Let's go started deyir.
telefonun batareyasına gəldikdə, yəni ayrıla bilməyən batareyası var. 3400 deyirlər həmçinin Amerikada. 3400 miliamperlik batareyası var və çox sürətli çarj olunur, yəni zaryadka yığır. Həm wireless, yəni həm kabelsiz, məndə var kabelsiz çarjır, həm də kabellə çox sürətli çarj olunur. 3 arxa kamerası var, yəni mount olunur, bura yerləşdirilir. Birinci kamerası 12 megapiksel, 1.5, 2.4, f1.5, 2.4. Birinci kamerası 12 megapikseldir. İkinci kamerası da 12 megapikseldir. f1.2.4-dür. Bu həmçinin telefoto lens adlanır. Üçüncü kamera isə 16 megapiksellik f2.3, 2.2 lensdir. Və ön kamerası 10 megapikseldir. Selfie üçün çox mükəmməl kameradır. Bu S10 Plus modellərində öndə 2 kamera var. Kamera necə açıldı? Ustanovka olmayıb. Öndəki kameranın yerini göstərmək istəyirəm. Telefona ən gözəlliyi verən şeylərdən biri də bu ön kameradır. Görürsünüz, ekran üzərinə mount olunub. Ekran üzərinə mount olunub və çox maraqlı görsənir. Çünki bu ekranın içindədir, belə deyil. Bunu qəşəng mount ediblər, yəni quraşdırıblar. Telefonun arxa altında dual speaker, ki, yəni stereo speaker, həmçinin Dolby-dir. Bu birisi Samsung Akega səs sistemini alıb və bütün naushnikləri Akega gəlir. İndi bu haqda da danışacağım. USB Type-C charge girişi var, yəni zaryadka girişi var. Burada mikrofon həmçinin də speakeri var. AUX girişi var. Biz ki, bəzi yeni son telefonlarda çox vaxt bu girişlər olmur, artıq ləv olunur çoxusu. Amma bu AUX girişinin Samsung'da gəlməsi çox qəşən bir şeydir. Power, yəni açıb bağlama düyməsi, səs çoxaldıb azaldıma düyməsi, bir də Bixby düyməsi var. Yuxarısında isə nömrə salıb çıxartmaq üçün yeri var. Rəngi xoşuma gəldi. Bir də bu üzərində bunun plastik var. Hansı ki, bu plastiki qopartmıram mən hal-hazırda, amma bu plastiki bura qoyublar və Samsung özü deyir ki, bu ekranın qırılmasını qoruyur müəyyən qədər. Bunu tanıtımda da dedi, yəni çıxartmayıb qoya bilərsiniz, amma mən sizə deyə bilərəm ki, bu plastikin altında bir o qədər keyfiyyətli şey yoxdur, yəni clay yoxdur, hansı ki, əvvəlki modellərdən bilirəm və onu siz çıxartmasanız bir müddət telefonu cibinizə salıb çıxartdıqdan sonra künclərdən başlayıb qalxacaq, yəni yavaş-yavaş qatlanmağa başlayacaq. Məsələn, görürəm ki, screen protector qoyarsınız, yəni tempered glass. Gələk qutunun içinə. Qutunun içində bir ədəd divar, yəni Amerika üçün istehsal olunmuş divar charger var, zaryadkası var. Burada USB-ni, yəni USB Type-C-yə çevirən periodik var, konverter. Naushnik var, naushnik deyil bu, charger-dır, kabeli var, USB Type-C kabelidir. Son modellərdə, yəni bu hətta mənim kompüterimdə də USB Type-C istifadə olunur. Yəni da artıq çox modellərdə bu istifadə olunur və çox mükəmməl bir şeydir. Həm HDMI kimi istifadə eləmək olur, həm yəni çox şey üçün istifadə olunmaq olur. Medianı göndərmək üçün, görüntünü göndərmək üçün. Burada da Akega modeli naushnikdir. Belə bir naushnikdir. Mən bir şey qeyd eləmək istəyirəm. Ümumiyyətlə, Samsung da, Apple da aksesuarlarını ağ rəngdə göndərir. Və burada da görürsünüz ağ rəngdə. Təbii ki, gözəl görünüşü var, amma ağ rəng mən, belə deyəm ki, məncə bunu qara eləsələr və ya yəni, hər hansı bir rəng, başqa digər rəng eləsələr daha qəşəng olur. Nəyə görə qəşəng olar? Çünki bunu harası götürüb aparanda ya özünüzdən gəzdirəndə müxtəlif yerlərə apardıqda çirklənir. Yəni bu çox tez çirklənir ağ rəngdə və çox bilinir. Çirklənməyi təbii ki, yaxşı deyil, amma tez bilinir və çox bərbad görünür.
Qara rəng və digər rənglər olsa təbii ki, bu bilinməz. Qaldı ki, telefonun xüsusiyyətləri. Telefonun ən yaxşı xüsusiyyətlərindən biri, bildiyimiz kimi, əvvəlki versiyalı Samsunglarda olduğu kimi göz iris tanımadır, hansı ki gözlə unlock eləmə. Və S10 modelində yeni gəlmiş funksiya var ki, barmaq izi ekranın üzərinə quraşdırılıb. Yəni, siz telefonu açmaq istədikdə barmaq izini ekranın üzərinə, yəni bu hissəsində qoyursunuz və açırsınız. Sonra yaddaşı dediyim kimi artırmaq olur. Başqa hələ ki, elə bir dənə bunu həll eləyim. Göstərəcəm. Artıq telefonun ekranını açmaq üçün 2 dəfə vurduqdan sonra burada göstərilən barmaq izi, bir dənə bu işığı da söndürə bilsəydim. Burada göstərilən barmaq izini bu hissədə görürsünüz, yəqin ki, barmağınızı qoyursunuz, açırsınız. Barmaq izi funksiyası belədir. Həmçinin face, üz tanıma funksiyası da var, gözün gözə görə tanıyır. Telefonu istifadə eləmək də Android sistemdir, digər sistemlərdə bilirsiniz təbii ki, yəni Android istifadəçiləri. Yeni bir şey yoxdur, yəqin ki, əlavə nəsə bir şey olsa, mən videonun arxasında da əlavə eləyərəm, əgər yoxdursa, elə Samsung həminki kimidir, amma çəkiliş olaraq, Samsung'un çəkilişi çox qəşəngdir. Mən sizə deyə bilərəm ki, bu telefonun çəkiliş videolarına da baxmışam. Çox gözəl, yəni şəkil və video çəkmə qabiliyyətləri var. Yeni videoları da inşallah bu telefonla çəkəcəm sizə. Görək necə fərq olur. Bu qədər. Sağ olun. Özünüzə yaxşı baxın. Ürəyində arzusunda olana da bu telefondan qismət olsun inşallah. Sağ olun.